Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonunda səfərdə olublar. Dövlət başçısı və birinci xanım rayonun Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində görülən işlərdən Zəngilan Beynəlxalq Hava Limanının tikintisi ilə Dövlət Sərhəd Xidmətinin Zəngilan rayonunda yerləşən hərbi hissə kompleksində yaradılan şəraitlə tanış olublar. Eləcə də Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Zəngilan rəqəmsal yarımstansiyasının təməl qoyma mərasimində və Zəngilan yarımstansiyasının açılışında iştirak ediblər. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Dövlət başçısı deyib ki, indi Zəngilanın yeni dövrü başlayır və şəhərin baş planı artıq hazırlanır, müasir, çox gözəl bir şəhər qurulacaq. Artıq bəzi binalar hazırdır və çalışacaq ki, gələn ilin əvvəli, bəlkə də bu ilin sonu Zəngilanlıları Zəngilana köçürməyə başlayaq.